Mənzil İnşaatı Dövlət Agentliyinin ikinci layihəsi Hövsan yaşayış kompleksində ilk mənzillərin 2019-cu ilin yay aylarında, yaşayış massivinin isə 2020-ci ildə tam təhvil verilməsi planlaşdırılır. Bunu ötən gün Azərbaycan Prezidenti İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2018-ci ilin birinci rübünün sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında Mənzil İnşaatı Dövlət Agentliyinin İdarə Heyətinin sədri Samir Nuriyev bildirib. O deyib ki, bu kompleks 3000-ə yaxın mənzildən, 1920 şagird yerlik orta məktəbdən, hər biri 260 yerlik olmaqla 2 uşaq bağçasından, xəstəxanadan və digər ictimai obyektlərdən ibarət olacaq. Agentliyin idarə heyətinin sədri burada 10.000-dən çox insanın yaşamasının gözlənildiyini bildirib. Qeyd edək ki, kompleksin tikintisi üçün agentliyə Hövsan qəsəbəsində 20 hektar torpaq sahəsi ayrılıb. Hövsan yaşayış kompleksinin təməli 2017-ci ilin dekabrın 24-də qoyulub. Samir Nuriyev agentliyin ilk layihəsi Yasamal yaşayış kompleksindən də danışaraq bildirib ki, 29 çox mənzilli yaşayış binasından ibarət kompleksdə 1843 ailənin mənzillə təmin edilməsi planlaşdırılır. Bu da 6000-dən çox insanın mənzil probleminin həll edilməsi deməkdir. Hazırda kompleksdə tikinti işləri sürətlə davam edir. Artıq 19 binada konstruksiya və hörgü işləri yekunlaşdırılıb, təmir işlərinə başlanılıb. Cari ilin iyun ayında ilk mənzillər tam təmirli, mətbəx mebli ilə təchiz edilmiş vəziyyətdə təhvil veriləcək. Eyni zamanda bu şəhərcikdə 960 şagird yerlik orta təhsil məktəbi və 240 yerlik uşaq bağçası tikilməkdədir. Onun sözlərinə görə, Əsamal yaşayış kompleksində bütün işlərin yekunlaşması 2019-cu ilə planlaşdırılır. Dövlət büdcəsindən asılılığı minimumləndirmə məqsədi ilə Yasamal yaşayış kompleksinin layihəsi çərçivəsində 3 investisiya müsabiqəsi keçirilib. Müsabiqələrdə qalib gəlmiş şirkətlərdə təşkil olunan dövlət özəl sektor tərəfdaşlığı çərçivəsində 18 milyon manata yaxın özəl sərmayə cəlb edilib. Bu vəsait 3 yaşayış binasının inşasına, ərazidə telekommunikasiya infrastrukturunun yaradılmasına, Hablet ticarət mərkəzinin tikintisinə yönəldiləcək. Qeyd edək ki, Yasamal yaşayış kompleksinin təməli 2016-cı ilin dekabrın 24-də qoyulub. Agentliyə Yasamal rayonunda 11,6 hektar torpaq sahəsi ayrılıb.